Azərbaycan Dövlət Akademik Musiqi Teatrının aktyoru Məhərrəm Qurbanov vəfat edib. Biqaz Baku Versistadan xəbər verir ki, 60 yaşlı aktyor 2 gün əvvəl beyin insultu keçirmişdi. Dərhal xəstəxanaya yerləşdirilən aktyora həkimlər 72 saat vaxt qoymuşdu. Qeyd edək ki, Məhərrəm Qurbanov 1996-cı ildən Azərbaycan Dövlət Akademik Musiqi Teatrində çalışır. Saysız hesabsız tamaşalarda müxtəlif obrazlar canlandıran sənətkar, Qız Qalası, Ərazi, Ayrılıq İmiş, Axırıncı Yol, Son Nəfəsdə və filmlərdə rol alıb. Allah rəhmət eləsin.